Salam. Yerin de göyün de sahibi deyirsiniz ki Allah da, bəli. Allah Taala yaxın zamanlarda baş verəcək zəlzələlərdən sizə xəbər verir. Verə bilirmi? Yuxularda hər hansı bir yolla? Məncə yox. Hər hansı bir ölkədə zəlzələ olan kimi bizim mütəxəssislər çıxırlar ki, bəs zəlzələ olacaq, filan nöqtələr aktivdir, filan nöqtələrdə ola bilər ehtimalları var. Bir müddət danışır, gedir. Amma hansı aylarda, hansı günlərdə, hansı bir müddətdə bunu olacağı və olduğu təqdirdə hansı tədbirlər görmək lazım olduğunuzu heç kim demir. Zəlzələdir, Allahdan gələndir deyə gedir. Yeraltı qazları, boşluqları, bunları hal-hazırki gün, bugünkü gün, hal-hazırki gün təsəvvür elə ki, hansı əsrdə yaşayırıq, neçə bir ay və ya neçə bir günlər qabaq bu zəlzələlər barədə xəbər verən bir texnologiya inkişaf olmamaqdadır. Bu dediklərinə görə bunu aşkarlanmayıb dünya üçün. Amma biz kimi ekstrasenslər bu zəlzələlər barədə danışanda Allahın işinə qarışmır deyirlər. Əgər bir texnologiya yoxdursa bu barədə xəbər edən ki, binalardan uzaqlaşasınız və ya hər hansı bir mütəxəssislər sizə bu barədə nə edəcəyini və nə etmək lazım olduğunu deyə bilmirsə, qalır bir şey ki, Allahın işidir, Allahın işinə qarışma. Ekstrasens dediyiniz və ya bizim hisslərimə sahib olan adamlar da yaxın müddətlə mən nətər ki, dəfələrlə 2-3 ildir mən bu zəlzələlər barədə baş verəcək Türkiyədə, ora-bura hər dəfə xəbərdarlıqlar etdiyim və bunlar baş verdi. Və gəlib çatır bizim bölgəyə, yəni Azərbaycan yanı olan ölkələr və habelə dünyanın bir çox yerdə zəlzələlərin olacağını, aktivləşəcəyini, yəni ki, hər il olub, nə vaxtsa Meksikada, Argentinada, nə bilim, bir çox dünyanın Aziyada, nə bilim, nə ölkələrində hər 1-2-3 il araqlaşır, vaxt keçdikcə büyük bir zəlzələ bir ölkədə olur və o ölkədən sonra dünya bundan danışmağa başlayır. Aylar, bir il gedir, sonra bu məsələ sönür, bitir. Yəni, deməyim odur ki, ardıcıl şəkildə, bütün dünya qorxacaq şəkildə bir neçə ölkələrdə ardıcıl olmayıb. Yəni ki, yer-yerindən oynayacaq. Bu barədə süni intellektlər bəzi videolar çəkir, qoyur, bəzilər danışır. Mən sizə deyirəm ki, yaxın aylar ərzində dünyanın bir çox ölkələrdə ardıcıl şəkildə böyük zəlzələlər olacaq. Yer-yerindən oynayacaq. Bunu çox adam bəzi videolarda paylaşır. Bəzi dünya üzərində tanınmış zəlzələdən xəbər verən adamlar da deyirlər ki, məsələn, avqustda olacaq, olmur. Deyir filan vaxtda, amma birinin hansısa vaxtında dediyinin üstünə düşür, üst-üstə. Sonra da deyir ki, filan adam. Məsələn, Hollandiyalı da, Avstraliyalı da bir zəlzələdən xəbər verən bir adam Türkiyədə böyük zəlzələ olacağı demişdi. Və o oldu, hamısı dünya ondan danışdı. Həmən adam ondan sonra 2-3 dənə təzədən proqnoz paylaşdı. Dünyanın filan yerlərdə olacaq, olmadı. Həmən zəlzələ Türkiyədə olandan əvvəl də onun başqa barədə demişdi, olmamışdı. Bu bir təsadüf, ona deyirlər ki, elm adamın dediyini təsadüf halda bir yerdə bir dəfə oldu. Amma biz ekstrasens olaraq siz bizim verdiyimiz proqnozlara əgər analiz etmişsinizsə, hansı ki Türkiyədə, hansı ki o bu dedikləri dəfələrlə düz çıxıb. Yəni onu deməyə çalışırıq ki, böyük hündür 16, 12, 14 mərtəbəli olan binalarda yaşayanlar nə qədər güclü o bina tiksə də 7,5, 8, 8, 5 zəlzələlər olduğu təqdirdə onlar o zəlzələyə tab gətirərmi sizcə? O barədə düşünərək hərəkət etmə. Niyə etməliyik deyə düşünürsünüzsə, mən burada ev güclə almışam, tikmişəm deyirsinizsə, mən belə deyərdim ki, bunu nə etmək lazım olduğunuzu ən birinci özünüz düşünməlisiniz ki, həyət evləri ala bilirsiniz Novostroykanı sataraq.
Düzdürmü? Alabilirsiniz de. Yəni o puluna uyğun alabilirsiniz. Biraz kənardan da olsa. O en azından sizin malını, mülkünüzü, canınızı koruyur ki, balaca bir yerde yaşamaq büyük bir zəlzələlərdən canınızı, malınızı qurtarmış olursunuz. Və çuxurlarda, dərinlik yerlərdə məsəl üçün ev tikənlər, deyirsiniz ki, falan vaxtlarda oradan sel keçib, indi keçməz deyənlər, onlara da xəbərdarlıq edirəm ki, bu yaxın aylarda büyük sellərin və büyük zəlzələlərin, bu savaşlara, o kimi şeylərə başı qarışan, dünyada savaşlardan danışan bir zamanədə, bugünkü gün bizim ölkədə bəzi məmurların gördüyü dövlətə qarşı bu kimi işlərdən danışdığı bir müddətdə, dünya üzərində Ukrayna, Rusiya savaşdan danışdığı müddətdə, orada Filistinlə danışdığı müddətdə, Türklər daxili problemlərin, siyasi məsələlərdən danışdığı müddətdə mən Nadim Əlixanov sizə deyirəm ki, biz hamımız büyük zəlzələlər və sellərin qabağını alması üçün bütün dünya liderləri düşünməlidir. Sonra gec olacaq. Çünki hər kəsin itirəcəyini olacaq. Dünya savaş heç nə olacaq o şeylərin qabağında. Sağ olun.